Elə qısqanclıqla bağlı reportajımızı təqdim edəcəyik. Qısqanclıq bəzən hətta ölümə qədər gətirib çıxarır. Baxaq. Qısqanclıq prosesinin kökü uşaqlıqdan qaynaqlanır. Məncə hər bir kişi qısqanc olmalıdır da. Psixoloqlar bildirir ki, ailədə böyüyən övlad bacı qardaşı ilə müqayisə olunursa, o valideyni tərəfindən sevginin paylandığını görür və bu halda da artıq qısqanmağa başlayır. Qısqanclığın digər səbəbləri isə, göstəriciləri isə insanın özünə olan güvəninin aşağı olmasıdır. Özgüvən aşağı olduqca insanın digər insanlara qarşı qısqanclığı artır və yaxud əksinə, özünə dəyərin qeyri-adekvat özünü dəyərləndirməsi, daha yüksək olması yəni. Bundan başqa qısqanclıq hətta genlə də bağlı ola və irsi olaraq da ötürülə bilər. Ailədə qısqanclığı daim görən hər hansı bir övlad gələcəkdə eyni ilə öz ailəsinə də qadağalar qoyur. Elə son günlər qısqanclıq zəmrində baş verən qətillərin sayı da heç ürək açan deyil. Qısqanclıq baxır harda nədə. Kimsə kimin canına qıyması insanlıqdır, insanlıqdan xaric bir şeydir. Azı çoxu var, indi razılığa gəlinməlidir. Elə nəsə oldu, gedim öldürüm, çıxış yolu deyil. Qısqanclıq, yəni hər kəs də ola bilər. Yəni dəyər verdiyin hər bir kəsi qısqana bilərsən də. Yəni bu normal bir şeydir. Amma bir də var ki, xəstəlik. Əzab verərək öldürmək olur və yaxud da qəbullanmayıb o insanı qəfildən öldürmək və öz törətdiyi əmələ də özünə haqq qazandıraraq, özünü haqlı hesab edərək dəyərləndirir. Bu cür insanlara qeyd etdiyim kimi uşaqlıqdan onların travması olur, yəni ödənilməyən tələbatlar, özgüvən əskikliyi. Çox vaxt cəmiyyət də qısqanclıq zəminində törədilmiş qətillərə bəraət qazandırır. Qanunda isə qısqanclıq zəminində qətlin törədilməsi həmin şəxsin məsuliyyətdən azad olması üçün əsas vermir. Nəzərə alsaq ki, qanunda da cinayət qanunvericiliyində qısqanclıq zəminində cinayətin törədilməsi yüngülləşdirilir, hakim nəzərdə tutulur. Yəni, o baxımdan biz bəzi insanlar elə bilirlər ki, yəni qısqanclıq zəminində cinayət törədəndə məsuliyyətdən ya azad olunur həmin şəxs və yaxud da ki, yüngülləşdirici hakimdir. Əgər cinayət törədən şəxsin xroniki psixi xəstəliyi və ya psixi fəaliyyətə müvəqqəti pozulması tam əksini tapırsa, onda həmin şəxsin azadlıqdan məhrum edilməsi mümkünsüzdür. Həbs əvəzinə cinayəti törədən şəxs xüsusi müalicə mərkəzinə göndərilir. Məhkəmə hökm təyin edərkən, hökmdən cəza təyin edərkən, yəni onu nəzərə ala biləcək hardasa ki, yəni bu şəxs durduq yerdə cinayət törətmir. Tutaq ki, biri isə ailəlidir, ər-arvadlarsa, rəsmi nikahdadırlarsa, xanım gedib xəyanət edirsə, kişinin affekt vəziyyətindən düşə bilər, o xanım öldürə bilər, xəsarət yetirə bilər. Unutmayaq ki, həyatımızı və özümüzü sağlam təməllər üzərində saxlamaq öz əlimizdədir. Hər an psixoloji durumumuza nəzarət edib təmkinimizi qorumaq vacibdir. Ən azından sonda ziyan çəkməmək üçün.